Daşkəsən rayonunda bir neçə ay öncə itkin düşənlərin meydləri aşkarlanıb. Daşkəsən rayon polis şöbəsi və anam əməkdaşlarının birgə keçirdikləri axtarış tədbirləri nəticəsində iyulun 30-unda itkin düşmüş Daşkəsən rayonunun Alaxançallı kənd sakini 2010-cu il təvəllüdlü İsmət Bayramov və 2000-ci il təvəllüdlü Ülfət Rüstəmovun minaya düşmüş meydləri Göygöl rayonunun Kəlbəcər rayonu ilə sərhəddində minalanmış ərazidə tapılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə hava şəraiti səbəbindən meydlər ərazidən çıxarıla bilməyib. Sabah prokurorluğun əməkdaşları ilə birgə çıxarılacaq.